Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Biz hal-hazırda Ağcabədi rayonunda, Heydər Əliyev prospektində, Ağcabədi Pedagoji Kollecin qarşısındayıq. Burada gördüyümüz Vasiveto Horu hal-hazırda işlək vəziyyətdə deyil. İndi bilmirik, problemi nədir? İnşallah biz əlaqə saxlayacaq bu haqda. Görək, problem nədən ibarətdir? Özünüz də görürsünüz ki, maşınlar svetoforsuz heç kəsi gözləmədən hal-hazırda hərəkətdədir. Svetoforu da görürsünüz. Biz bununla bağlı hal-hazırda 7 saylı regional siqnal idarəsi ilə əlaqə saxlayacağıq. Görək bu svetoforun işləməməsinin səbəbi nədir? İşıqforun, dəyərli izləyicilərimiz, yəni mən rus dilində dedim svetofor, İşıqfor deyilir buna. Əlaqə saxlayaq 7 saylı siqnal idarəsi ilə. Bir dəqiqə. Alo, salam, hər vaxtı seyir olsun. Hər vaxtı seyir. Məllim, 7 saylı regional siqnal idarəsindəndir. Bəli. Məlum, biz hal-hazırda Ağcabədi rayon Heydər Əliyev prospektində Ağcabədi Pedagoji Kollecin qarşısındayıq. Burada görürük ki, hal-hazırda işıqforlar işləmir. Bunun səbəbi nədir? Bilmək olarmı? Ola bilsin ki, nəhədəsə qısa qapanmada şəraitində ola bilər. Biz onu aydınlaşdırarıq, nəhədəsə bir sahada belə məsələ ötəlli tapar. Çox sağ olun, təşəkkür edirik ki, bizə bu barədə xəbər verdiniz. Məlumatımız yox idi. Araşdırıb, yəqin ki, məsələ ötəlli tapacaq. Bir saat yarımada da belə əsəl əzil səllini tapacaq yəni. Pataloğu ola bilsin, tez olar, amma bir saat yarıma pataloğu həll olar. Oldu, təşəkkür edirik var olasın. Siz sağ olun. Sağ olun. Sağ olun. Bəli dostlar, biz gözləyək, gəlsinlər, görək bu nədən ola bilər. Ümid edirik ki, bir saatda, iki saatda, üç saatda bu məsələ öz həllini tapacaq. Gözləyirik. Bəli, dəyərli izləyicilərimiz, bu da belə. Sağ olsunlar, görürsünüz, hal-hazırda işıqfor işlək vəziyyətdədir. Baxırsınız, Allah canların sağ eləsin. Bizim zəngimizdən sonra dərhal gəldilər, ölçü götürdülər. Svetoforun işləməməsi haqqında özünüz də yəqin ki, baxırsınız, bəyəqlarım. Ağcabədi rayon mərkəzi sayılan Heydər Əliyev prospektində svetofor, işıqfor işləmirdi. Yəni, mən buradan təşəkkür edirəm 7 saylı regional siqnal idarəsinə ki, gəldilər, dərhal işi yerinə yetirdilər, problemi aradan qaldırdılar və məsələ də öz həllini tapdı. Artıq Ağcabədi rayonunda maşınların, yəni sürücülərin hərəkəti öz qaydasına düşdü.